Rusiya qoşunlarının nəhayət Azərbaycandan çıxarılmağa başlaması əlbəttə ki, yaxşı xəbərdir. Məni şəxsən məmnun eləyir. Biz son 7 ay ərzində demək olar ki, hər gün tələb eləyirik ki, artıq bir halda ki, Qarabağ torpaqlarından o separatçı qurum da gedib, Rusiya qoşunlarının burada qalmağının heç bir əsası yoxdur. Əlbəttə, onlar gələndə də səhvən gəlmişdilər. Biz o zaman da buna etiraz eləmişik 2020-ci ilin noyabr ayının 10-da. Amma xüsusilə də Qarabağdakı bu antiterror əməliyyatından sonra, separatçı qurumun Qarabağı tərk etməsindən sonra Rusiya ordusunun sülhməramlı adı altında Qarabağda qalması absurd idi. Bütün sağlam məntiqə zidd bir hərəkətdir. Bir halda ki, Qarabağda nəinki separatçı, heç adi erməni də qalmayıbsa, kiminlə kimin arasında atəşkəsə nəzarət eləyəcək Rusiya ordusu. Amma çox aydın görünürdü ki, Putin də, İlham Əliyev də istəyirdilər ki, o ordu Azərbaycanda qalsın. Ən azı 2025-ci ilə qədər qalmağı ilə bağlı öz aralarında bir razılaşma var idi. Amma necə oldu ki, bu davam eləyə bilmədi? Necə oldu ki, 2025-ci il gəlməmiş, artıq bu proses başlandı ki, Rusiya ordusu Azərbaycanı tərk eləməyə başlayır. Yer gəlmişkən biz elə belə danışmırıq bunu. Həm Rusiya prezidentinin mətbuat xidmətinin rəhbəri, həm də Azərbaycanda dövlət başçısının köməkçisi rəsmən təsdiq eləyib ki, artıq bu proses başlanıb və dövlət başçıları səviyyəsində siyasi qərar da verilib ki, Rusiya ordusu Azərbaycandan çıxacaq, Azərbaycanı tərk eləyəcək. Ona görə biz bunları artıq təsdiqlənmiş informasiya kimi şərh eləyirik. Bəli, o zaman Rusiya və Azərbaycan rəhbərlərinin iki ümidi vardı həmin ordunu Azərbaycanda saxlamağa. Bu iki ümid nə ilə bağlı idi? Rusiya istəyirdi ki, Qarabağa həmin o separatçı erməniləri qaytarsınlar. Hətta bir ay bundan qabaq, bir neçə həftə bundan qabaq da nazir müavini səviyyəsində Qarabağ ermənilərinə müraciət etmişdilər ki, qayıdın Qarabağa, biz sizin təhlükəsizliyinizi təmin eləyəcəyik. Rəsmən bunu etmişdilər. Amma bu alınmadı. Nəyə görə alınmadı? O barədə danışacaq. İkinci ümidləri də Azərbaycanı bu Zəngəzur dəhlizi uğrunda mənasız və Azərbaycana yalnız bəla gətirə bilən bir prosesə qoşmaq istəyirdilər, daha doğrusu müharibəyə qoşmaq istəyirdilər və ümidləri var idi ki, əgər həmin o Zəngəzur dəhlizi uğrunda Azərbaycan-Ermənistan müharibəsi, üçüncü müharibə baş tutsa, o zaman həmin o Qarabağdakı Rusiya qoşunlarının da Azərbaycanda qalmaq, sərhədə getmək və ya baza statusu almaq kimi perspektivləri yarana bilərdi. Yəni, Azərbaycanda Rusiya ordusunun qalıcı, uzun müddətli ola bilməsi üçün iki faktor vardı. Ya erməni separatçıları qayıtmalı idi Qarabağa, o adla qalmalı idilər daha uzun müddətə, yaxud da Azərbaycanla Ermənistan arasında Zəngəzur dəhlizi uğrunda yeni bir savaş çıxmalı idi və bu savaşdan istifadə eləyib, sonra Rusiya həm Azərbaycanda, həm də Ermənistanda öz hərbi iştirakını gücləndirməli idi. Bu iki planın belə görünür ki, heç biri alınmır. Nəyə görə alınmır? Deməli, birincisi, Qarabağa erməni separatçılarının qayıtmağı nəyə görə alınmır? Çünki bunu nə Ermənistanın hazırki hökuməti istəmir, nə də Avropa, ABŞ, Qərb istəmir. O vaxtaşı açıqlamalar verirlər ki, Azərbaycan təminatlar verməlidir, onların qayıtması üçün qətnamələr qəbul edirlər. O daha çox təzyiq xarakterlidir. Əslində, həmin o separatçı qurumun, separatçı erməni əhalinin Qarabağa qaytarılması ilə bağlı planın olmadığı onda çox aydın şəkildə çıxdı ortalığa ki, baxın, həmin o Brüssel görüşlərində Avropa İttifaqı və ABŞ Ermənistana nəyə görə pul verdi? Pul verdi ki, həmin o Qarabağdan məcburi köçkün, qaçqın olaraq Ermənistana getmiş insanlar Ermənistana inteqrasiya olunsun. Ermənistanda onlara ev tikilsin, Ermənistanda onlara iş yeri açılsın. Yəni, onların Qarabağa qayıtmaması üçün pul verildi Ermənistana, aydındır mı? Əlsən vətənlər. Çünki onlar indi erməni diasporasının lobbisinin təsiri altında deyə bilmirlər ki, bu mövzu bağlandı, daha siz ora getməyin, getməniz Rusiyaya əlavə bəhanə verəcək. Ona görə də müxtəlif o inersiya ilə qətnamələrə salırlar ki, yox, qayıtmağa şərait yaratmalıdır Azərbaycan hakimiyyəti. Amma de facto özləri başa düşürlər ki, həmin o separatçıların Qarabağa, Azərbaycana qayıdışı Rusiyaya əlavə bəhanə verəcək yeni münaqişələrdən ötürü. Ona görə də nə edirlər? Çox açıq şəkildə Ermənistana pul verirlər ki,
Get o 100 min adamı evlə, işlə təmin elə Ermənistanda onlar inteqrasiya olunsunlar, olsunlar Ermənistan əhalisi. Aydındır mı? Deməli, bu qərbin mövqeyi. İkincisi, Paşinyan özü başa düşür ki, onun neçə aydır ki, israrla, həm də çox riskli bir yolla, açıq demək lazımdır ki, balaca Ermənistanın Rusiya qarşısında belə bir iradə göstərməsi kifayət qədər riskli bir yoldur. Amma o iradəni Paşinyan da onun komandası da qoyub ortalığa ki, biz nəhayət Rusiyanın forpostu olmaqdan çıxırıq, müharibələrdən çıxırıq, ərazi diyalarından imtina eləyirik və Ermənistanı bir Avropa dövlətinə çevirəcəyik. Əgər həmin o Qarabağ separatçıları qayıtsalar Azərbaycana, bu yenə də münaqişə siklinin davam eləməsinə gətirib çıxardacaq. Deməli, təzədən Rusiya hakim mövqeyə gələcək, təzədən tərəfləri gücləndirmək, barışdırmaq, savaşdırmaq imkanları hamısı keçəcək. Kimin əlinə? Rusiyanın əlinə keçəcək. Ona görə də Paşinyan da bunu istəmir. Ona görə də o Şahramanyan qalxıb elan eləyəndə ki, biz buradan mühacirət hökuməti qurmuşuq Qarabağ ermənilərinin, dərhal bizdən qabaq onlar cavabını verdi. Dedi, burada heç bir hökumət filan olmayacaq, Ermənistanda bir hökumət var və sonra da onu Şahramanyanın yaxın adamlarını çağırdılar, istintaqa qorxuzdular və beləliklə o Qarabağ separatçılarının güya Ermənistanda mühacirət hökuməti yaradıb, sonra da oradan Azərbaycana təzyiq eləmək, yeni bir qayıdış təşkil eləmək də alınmadı. Deməli, bu birinci senarini sıradan çıxardı ki, artıq Qarabağa separatçı ermənilərin qayıdışı mümkün olmur. Ola bilsin ermənilər nə zamansa Azərbaycana gələr, azərbaycanlılar nə zamansa Ermənistana gələr. Bu, böyük barışıqdan və regionun bütövlükdə Avropaya inteqrasiyasından sonraya qalır. Yəni, Rusiyanın əlindəki maşa olmaq üçün buna imkan vermirlər. İkincisi, ümidləri Zəngəzur dəhlizi ilə bağlı idi. Burada etiraf eləyək ki, Azərbaycan xalqının demək, göstərdiyi müdrikçilik böyük rol oynadı. Azərbaycan hakimiyyətində belə bir ümid var idi ki, 2-ci Qarabağ savaşından sonra bu demək, milli şüarlarla Azərbaycan insanlarına elə bir demək, şərait yaradıblar ki, onları elə manipulyasiya ediblər ki, artıq o milli şüarlarla istənilən yanlış qərarı Azərbaycan xalqına sırmaq olar. Onlarda belə bir fikir var idi. Yadınızda var, necə deməli, kampaniyanın ilk mərhələsində xeyli adam da bunun təsiri altına düşmüşdü. Zəngəzur savaşından ötürü deməli qollarını sıvamışdılar. Biri demək Göyçə gölünə çatmışdı, biri İrəvan uğrunda savaşa başlayırdı. Biz açıq danışdıq, başa saldıq ki, bu Azərbaycanı hansı bəlaya salar? Azərbaycanı indiki Rusiyanın gününə salar. Azərbaycana qarşı görünməmiş beynəlxalq sanksiyalara gətirib çıxara bilər. Ermənistanın hərbi cəhətdən də dəstəklənməsinə gətirib çıxarda bilər. Azərbaycan çox ağır itkilərə məruz qala bilər. Və xalqımız da ayıq olduğu üçün, sağlam düşündüyü üçün bunu başa düşdü və o sosial sifarişi Azərbaycan hakimiyyəti əldə eləyə bilmədi. O biri tərəfdən burada da haqqını vermək lazımdır ki, beynəlxalq qurumlar da bizimlə, Azərbaycan dövləti ilə dürüst davrandılar. Bir var ki, boş bıraxıb, belə deyək də, necə ki, Rusiyanın Ukraynaya savaşından əvvəl 14-cü ildə Qırımın, Donbasın bir hissəsinin deməli işğalından sonra çox belə cüzi sanksiyalar verdilər və onlar da həvəslənib 2022-ci ildə böyük bir savaşa girdilər. Bir də var ki, Azərbaycana açıq deyildi ki, siz Ermənistan torpaqlarını tutmaq, sonra da həmin əraziləri güya FSB-yə təqdim eləmək kimi planlar vardı. Düşünməyin, bunun çox ağır fəsadları olar. Mən elə bilirəm ki, mən o zaman da deyirdim, bunu bərbaşdan demək daha düzgün idi. Nəinki sonradan bizi fakt qarşısına qoymaq. Və beləliklə İlham Əliyev yəqin ki, bunları da hesabladı. Və əlbəttə ki, burada qardaş Türkiyənin xüsusi rolu oldu. Qardaş Türkiyə əvvəldən Rusiya qoşunlarının Azərbaycana gəlişinə məmnun deyildi. Bilirsiniz, Türkiyədə kim hökumətdə olur olsun, Türkiyə hökumətləri heç zaman istəməzlər ki, Azərbaycanda Rusiya ordusu olsun. Bu, birmənalı olaraq Türkiyənin dövlət maraqlarına ziddir. Və onlar çox pərt olmuşdular ki, 2020-ci ildə Türkiyəsiz Rusiya sülhməramlı adı altında soxulmuşdu Azərbaycana. Onlar fakt qarşısına qalmışdılar. O zaman ümidlərini ona bağladılar ki, yaxşı, bir təhər dözək, amma çalışaq, əl çəkməyək Azərbaycan hakimiyyətindən ki, 2025-ci ildə bunları yola salmaq lazımdır. Və Türkiyənin də burada mövqeyi bir mənalı oldu. Beləliklə, Azərbaycan hakimiyyəti də başa düşdü ki, bir halda ki, Zəngəzur uğrunda savaş çox riskli görünür və bundan vazgeçmək lazımdır. Bir halda ki, artıq həmin bu orduları burada uzun müddət saxlamaq üçün heç bir legitim əsas yoxdur. Çünki o vaxtaşırı
argumentlər gətirirdilər. Hər dəfə rüsvay olurdular da. Bir dəfə İlham Əliyev özü durub deyir ki, bəs Qarabağdan ermənilər gedib, amma daşların altında hansısa erməni terrorçuları gizləniblər, ona görə burada qalmalıdır bu sülhməramlılar. Nə qədər əsassız bir argumentdir və bunu deyənin özünü nə qədər pis vəziyyətə qoyur. Yaxud sonra nə dedilər? Erməni separatçılar gedəndə silahları təhvil veriblər. İndi Rusiya ordusu qaravul çəkməlidir ki, deməli o silahların yanında. Yaxşı, biz qalib gələn bizik, torpaq bizim, dövlət bizim, o silah da bizim olmalıdır. Necə yəni ki, Ermənistan tərəfindən deməli həvəsləndirilib savaşa qoşulmuş bu separatçı qurumun hələ bir silahını da qoruyub saxlamalıyıq ki, nə baxsa qaydalar özlərinə verərik. Bu mu deməkdir? Deməli, çox gülünc argumentlər çıxarırdılar ortalığa. Hətta bu günlərdə nə dedilər? Yox bir Azərbaycanda Xocalıda deməli mina təmizləmə işinə cəlb olunacaq. Mina təmizləmək nədir ki? İstənilən elə həbsin aparırsa mina təmizləyir. Mina təmizləmək xüsusi peşədir. Ora gələn adamlar yetişdirilib başqa missiya üçün. Ona görə də bu da absurd idi. Və beləliklə Azərbaycan hakimiyyəti başa düşdü ki, bu ordunun burada qalmağı Azərbaycan xalqının əsas qıcıq mənbələrindən biridir. Yer gəlmişəm, baxın, bizim bu 21 aprelə təyin elədiyimiz mitingində əsas tələblərindən biridir. Və mən nə müşahidə elədim? Sosial şəbəkələrdəki müzakirələrdə çox aydın şəkildə görünürdü ki, xalqımızın mütləq əksəriyyətini birləşdirən bir məqam idi ki, Rusiya ordusu Azərbaycandan çıxmalıdır. Əlbəttə, bunu hökumət də görür. Hökumət gördü ki, onsuz da bu ordunu uzun müddət saxlamaq olmur. Rusiya da məğlub olacaq. Burada bunu saxlamağa da bir əsas qalmır. Amma bu hökuməti daha da reytingini bitirir. Hökuməti daha da gözdən salır. Hökuməti daha da pis vəziyyətə salır. Ona görə də Azərbaycan hakimiyyəti görünür bu barədə düşündü. Rusiya isə düşündü ki, bir halda ki, yeni bir savaş çıxarda bilmirəm orada. Bir halda ki, Qarabağ separatçılarını da qaytara bilmirəm orada. O zaman mənim 2000 nəfər hazırlıqlı hərbçiyim, 300-400 yaxşı vəziyyətdə, saz vəziyyətdə olan zirehli texnikam orada istifadəsiz niyə qalsın ki? İndi Ukrayna üçün savaşda ona hərbçi lazımdır. O əlim yandı da gedir səfərbərliyə, demək, dünənki mexanikləri, fəhlələri toplayır, gətirir ki, onlarla ordu hissələri qursun. Amma burada peşəkar hərbçilərdir. 2000 nəfər peşəkar hərbçidir. İndi kənar orada xidmət personalında var. Amma 2000 nəfər peşəkar hərbçi Rusiyaya lazımdır mı? Lazımdır. 300-400 yaxşı vəziyyətdə olan hərbi texnika Rusiyaya lazımdır mı? Lazımdır. Ona görə o da fikirləşdi ki, onsuz da Azərbaycandakı siyasi rejim elə mənim istədiyimin hamısını edir. Qərbi regiona buraxmamaqdan ötürü elə mənim qədər çaba göstərir. Orada prinsip etibarilə demokratiyanı, vətəndaş cəmiyyətini əzməkdən ötürü mənim zirehli texnikam orada olmasa da əlindən gələn eləyir Azərbaycan hakimiyyəti. Ona görə də orada mənasız yerə o 300-400 texnikanı, 2000 əskəri saxlamağın bir mənası qalmır. Ona görə Rusiya da bunlara razılaşdı. İndi burada məni yeganə narahat edən bu qalır ki, narahatam ki, hansısa bir bəhanə ilə, xüsusilə son uydurduqları bu mina təmizləmə bəhanəsi ilə hansısa bir hissəsini saxlaya bilərlər Azərbaycanda. Baxın, bundan sonraki təhlükə bu ola bilər. Hansısa bir hissə nisbətən az sayda, az texnika ilə, amma hətta onun da qalınmağı bizim üçün təhlükədir. Ona görə də biz tələblərimizi israrla qoymalıyıq ki, Rusiya ordusu Azərbaycanda qalmamalıdır. Heç bir nəfər də qalmamalıdır. Nə iş var onun Azərbaycanda? Bilirsiniz, bu qərar, indi məsələn, mən etiraf edirəm, məni sevindirir ki, gedirlər. Amma bu 7 ay gecikib. O zaman sentyabr ayında Qarabağdakı o məlum əməliyyatlar həyata keçiriləndən sonra mən dedim ki, uzağı bir aya bunlar getməlidir. Yola salmaq lazımdır. Baxın, 7 aydır süni bəhanələrlə bu prosesi ləngidirlər və mən izah elədim artıq. Əgər imkanları olsaydı, illərlə uzadardılar. Artıq o imkanları yoxdur və burada əlbəttə ki, Azərbaycan xalqının ictimai rəyinin də təsiri var. Və deyim ki, Rusiya da bunu nəzər aldı, bilirsiniz. İndi bu saat müvəqqəti olaraq, belə deyək, o repressiyaya güc veriblər, əllərindən gələn eləyirlər ki, vətəndaş cəmiyyətinə azad mətbuatı müxalifəti əssinlər, amma başa düşürlər. İlham Əliyevin özü, ətrafı başa düşür ki, artıq avtoritarizm dövrü keçir. Siz nədən danışırsınız? Myanmarda rəsmən hərbi xuntadır. Rəsmən hərbi xunta dünən 3300 nəfəri əfv elədi. O cümlədən müxalifət lideri San Suu Kyi təzədən qayıtdı, deməli, həbsxanadan ev dustaqlığına. Türkmənistan insan hüquqları ilə bağlı ABŞ-la dialoqa başlayır. Avropa İttifaqı ilə dialoqa başlayır. Yəni, dünyada belə qlobal dəyişikliklər baş verir. Hamı başa düşür ki, Rusiyanın da sayılı
zamanı qalıb. Rusiyanın himayəsində olan Belarusun, Suriyanın da sayılı zamanı qalıb. Ona görə də deməli, çox tezliklə ictimai rəy Azərbaycan üçün də həlledici olacaq. Və ictimai rəyin qarşısında məhkum olmamaqdan ötürü Azərbaycan hakimiyyəti bu addımı attı və yəqin ki, Rusiyaya qeyri-rəsmi onu da deyiblər ki, sizin onsuza mövqeyinizi biz mümkün qədər müdafiə edirik, bizim hörmətdən düşməyimiz elə sizin də hörmətdən düşməyinizdir. Niyə görə biz boş yerə hörmətdən düşək? Onsuzca həmin o 2000 əskərin Azərbaycanda olmağı konkret olaraq sizə bir şey vermir. Amma əvəzində biz hörmətdən düşürük. Biz sizin açıq vasitalınız kimi görünürük və bizim o əl qolumuzu bağlayır. Ona görə də hesab edirəm ki, burada əlbəttə ki, demək, Avropa İttifaqının, ABŞ-ın, Türkiyənin, bizim müxalifət olaraq apardığımız işlər hamısı təsir eləyib, amma həlledici faktor hər zaman olduğu kimi Azərbaycan xalqıdır. Azərbaycan xalqı ilk gündən o Rusiya ordusunu Azərbaycanda görmək istəmədi. İlk gündən xalqımızı birləşdirən ən əsas şüar oldu ki, Rusiya ordusu Azərbaycanı tərk eləməlidir. Hökumət nə qədər bəhanə gətirsə də, o orduya Azərbaycan xalqını qəbullandıra bilmədi və bu gün artıq Azərbaycan xalqının həmin bu birlikdə nümayiş etdirdiyi ictimai rəy öz təsirini göstərməkdədir.